Bir neçə gündən qabaq Şahin Həsənlinin videosuna baxıram ki, səhv eləmirəmsə, hansısa ateistə, yəni dinsizə, Allahsıza, səhv eləmirəmsə 50 min göndərib, bu dara düşüb, 50 min göndərib, həmin o ateistə bir bəhbəhlə deyirlər, halal olsun, Hacı Şahinə deyirlər, yazırlar ki, halal olsun, nə bilim, neynəsin, sən üçün darıxmışıq Hacı Şahin, sən tez getdin aramızdan, neynədin. Bir kəs soruşmuş ki, ay Şahin Həsənli, sən o 50 mini hardan almışsan? Bəs deyirdin ki, axı pulum yoxdur, sağlığında deyirdin, axı pulum yoxdur, sən o pulu hardan almışsan? Özündə hələ dindarsıza, Allahsıza göndərmişsən. Olmazdı ki, Şahin Həsənli onu 50 mindirsə, səhv eləmirəmsə 50 mindir də, 50 mini, həmin o 50 mini 1000 manatdan 50 dənə şəhid ailəsinə verərdi. O, ondan yaxşı döyüldü. Bəs başqa vaxtı şəhidlərdən danışır, neynir, Allahdan danışırdı. Olmazdı ki, şəhid ailəsinə, 50 dənə şəhid ailəsinə, hər şəhid ailəsinə 1000 manatdan verərdi. O, ondan yaxşı döyüldü. Temboli 50 mini bir nəfərə ateistə, dinsizə, Allahsıza, Allahdan danışan Allahsıza göndərib. Nə olub, özünü reklam edib. Göndərərdi 50 dənə şəhid ailəsinə, hər şəhidə ailəsinə 1000 manatdan. Göndərərdi, həmin o şəhid ailələrdə sevinərdi də. Axı, onların övladları vətən uğrunda gedib. Allah yolunda gedib, şəhidlər axı deyirlər ki, Allah yolunda gedib. Və bir də onun qəbrini göstərirlər ki, güya orada quşlar uçur, quşlar yuva salır, neynir. Bəyən bu peyğəmbərdir, bəyən bu imamdır. Nə oldu peyğəmbərin, imamın qəbrinin üstündə quşlar uçmur, lap belə uçsa da uçmur. Amma Şahin Həsənlinin qəbrinin üstündə quşlar uçurdu. Nə bilim, quşlar yuva salır. Siz o qədər alaqanmazlar var ki, o qədər, nə bilim, qanmayan insanlar var ki, orada sən ora, o quşlara, siz Şahin Həsənlini ilahiləşdirirlər. Orada quşlara dəm verməsən, su verməsən, o quşlar, o Şahin Həsənlinin qəbrinin daşını dimdikləyəcəklər. Orada sadəcə olaraq onlara, həmin o quşlara, nə bilim, bir neçə dənə gətiriblər, onun dalıcanda obisilər gəlib. Dənini, suunu verirlər, çəkirlər ki, Şahin Həsənlinin can, Şahin Həsənlinin qəbrinin üstündə quşlar uçur, quşlar yuva salır. Bir nəfər soruşmur ki, o quşlar hardan gəliblər. 2-3 gün onlara dən su verməklə, o quşlar çıxıb gedəcəklər. Şahin Həsənlini belə, elə bir qaldırıblar zirviyə ki, güya bu ən yüksək adamdır. Şahin Həsənlinə adi xütbə deyən olubdur. Onun üçün də belə, yəni o pulu Şahin Həsənlini yenə deyirəm, hardan alıb. Hamısı həmin o alıqanmazlar ki, Məşəd Dadaşı gedirdi, o dilənçi pulu verirdilər, həmin o qutulara ki, pullar atırdılar, həmin o pullar da yığılıb Şahin Həsənlinin büdcəsinə. Başa düşürsünüz? Onu 50 mini soruşan yoxdur, səhv eləmirəmsə 50 mini olub da, 50 mini soruşan yoxdur, şahid Şahin Həsənlini, hardan almışsan sən bu pulu? Onun üçün də Şahin Həsənlini ilahiləşdirməyin, o peyğəmbər deyil, o imam deyil, adi xütbə deyən olub. Başa düşdünüz, yazırlar ki, Şahin Həsənli, sənin üçün darıxmışıq, ay Şahin Həsənli, sənə müraciət edirəm, qəbrindən gərginən o sənin üçün darıxanlar üçün, kimlər darxıbsa, onları da aparcından yanıva. İnanırsınız, gün nə qədər qanmaz, alaqanmaz insanlar var ki, durublar, elə yazırlar ki, güya bu ən mömin insandır, ən belə yaxçı insandır, ən belə yaxçı mömündür. Mən o insanlığına bir söz deyə bilmərəm, necə insan olmayıb, onun bir insanlığına bir söz deyə bilmərəm. Ancaq əməlinə baxırsan, görürsən, o pulu aparıb, verib, Allahsıza verib, özü də Allahdan danışana aparardı, verərdi.
şehit ailəsinə, şehitlerin ailələrinə verirdi vətən uğrunda dünyalarını dəyişmiş, canlarını qurban vermişlərin aparardı, verirdi. Həmin o şehit ailələri də sevinirdi. Bir dənə video göstermirlər. İndi bundan sonra başlayacaklar Şahin Həsəninin tərifliyənləri, yalanla özlərindən quraşdıracaklar ki, belə kiməsə əl tutub, kiməsə nə bilim pul verib, hansısa şəhid ailəsinə pul verib, hansısa kasıba. Mən bir dənə o Şahin Həsəninin bir videosuna qabağıma çıxmadı ki, indiyə nəcəm. Şahin Həsənini kiməsə əl tutub, kiməsə yardım edib. Həmin o dinsizdən başqa. Yəni, kasıba əl tutub, hansısa kasıba əl tutub. Varlığa yox, imkanlıya yox, mən ondan danışmam. Hansısa kasıba əl tutub. İndi bundan sonra başlayacaqlar Şahin Həsənin haqqında videolar çəkəcəklər. Güya bu Şahin Həsənini kimsə hansısa kasıba əl tutub, hansısa kasıba, nə bilim, dolandırıb. Onun üçün də yenə deyirəm, Şahin Həsənini ilahiləşdirməyin. Adi xütbə deyən olub da, sizin pullarla o elə varlanıb, həmin o alar qanmazlar, keçən xütbəmdə deyirdimi, həmin o pullarla, sizin pullarla varlanıb, imkanlaşıb. Həmin o xütbə deyənlər sizin pullarla imkanlaşır, sizin o nəzir aparırsınız, dilənçi pul aparırsınız, həmin o dilənçi pullarla varlanır, imkanlanır. Mənim bütün videolarımı izləmək üçün kanalıma abunə olun, keçmiş və gələcək videolarımı izləyin. Mənə söhüş yazanın, söhüş söyənin bütün varidatında nə qədər qız gəlin varsa, nə qədər qız gəlin varsa, hamısını mən bir qanın, alaqanmazlıq eləməyin, möhümatçı olmayın, möhümatdan uzaq olun, elmə qaçın, savada qaçın, bizi elm xilas edəcək, savad xilas edəcək, bizi 5 kərəm donbalıq qalxmaq xilas eləməyəcək.